Hər vaxtınız xeyir olsun. ARB 24-ün efirində gündəmə başlayırıq. Bu dəfəki buraxılışımızda biz dünya iqtisadiyyatının nəhənglərindən sayılan Çindən danışacağıq. Söz gedən ölkə Amerika Birləşmiş Ştatları ilə əməlli başlı rəqabət apara bilir. Hətta bəzi məqamlarda üstünlüyü də nümayiş etdirir. Digər tərəfdən Çinin rəhbəri Xi Jinping vurğuladı ki, yeni fond birjası yaratmaq niyyətindədirlər. Bu arada təkcə Çin üçün yox, bir çox ölkə iqtisadiyyatları üçün əhəmiyyətli olan bir kəmər, bir yol layihəsindən də danışa bilərik. Qonağımız iqtisadçı Fuad İbrahimovdur. Fuad Bey, hoş gelmişsiniz studiyamıza. Hoş gördüm. Hatırlayıram ki, bir dönem var idi, hansı ki koronavirustan əvvəlki dönemden söhbət gedir. Amerika Birleşmiş Ştatları ve Çin arasında əməli başlı iqtisadi müharibələr gedirdi. Biz bunu belə adlandıra bilərik. Nədənsə mənə hərdən elə gəlir ki, bu mübarizə veya iqtisadi müharibə qismən səngiyib. Yoxsa bizə elə gəlir bu? Təşəkkür edin verdiyiniz suala görə. Əslində xeyir, səngimiyib və bilirsiniz, ümumiyyətlə bu ABŞ və Çin arasında bu dırnaq arası müharibə adlanan bu məqam əslində bu ticarət zonalarının belə deyək də bir demarkasiyası prosesi gedirdi. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə Çin modelinin özünün yaranmasında Amerika Birləşmiş Ştatlarının kifayət qədər rolu və bugünkü Çin iqtisadiyyatının mövcudluğu, dayanıqlığı və gücü əlbəttə ki 80-ci illərin artıq belə deyək ortalarında vüsət almış məhz birbaşa Amerika Birləşmiş Ştatlarının qeyri-rəsmi dəstəyi əsasında baş vermişdi. Və illər keçdikdə də hesab edirəm ki məhz siyasi baxışlarda Amerika Birləşmiş Ştatları Çin dövlətini də, iqtisadiyyatını da hardasa Yaponiya və Cənubi Koreya modelində görmək, yəni idarə edə biləcək əsaslar səviyyəsində görmək istəyi arzularını müəyyən bir dövrdən sonra, əsasən də 2000-ci illərin ortalarından sonra məlum oldu ki, yox, artıq Çin kifayət qədər qüdrətli bir iqtisadiyyata malik ola bilər və hardasa, belə deyək də, bir qabaq SSR ilə bildiyiniz kimi, əgər bunu Amerika Birləşmiş Ştatları tarazlayırdısa, artıq bu bir idarə etmə institutunun pozulmasına gətirib çıxa bilər və ikinci tərəf olaraq Çin yetişə bilər. Və bu nöqteyi nəzərdən də sabiq Amerika prezidenti Donald Trump'ın irəli sürdüyü siyasət nəticəsində və mən hesab edirəm ki, ümumiyyətlə son 100 il ərzində Amerika baxmayaraq ki, Donald Trump'ın şəxsiyyəti haqqında belə deyək, müxtəlif fikirlər söylənir. Ancaq hesab edirəm ki, məhz bu o prezident Donald Trump'dan gedir söhbət. Amerika Birləşmiş Ştatlarının son 100 ildə iqtisadi maraqlarına xidmət edən ən belə deyək nüfuzlu prezidentlərdən biri olmuşdur. Və bu savaş adlanan bu belə deyək müharibə daha çox Amerika Birləşmiş Ştatlarının ticarət sərhədlərinin demarkasiyası idi. Artıq öz maraqlarını öz çərçivələrinə daxil etmə siyasəti idi və bu da bugünə qədər uğurla davam edir. Bundan sonraki mərhələdə Amerikanın diktə edəcəyi və arzulayacağı nələr qalıb? Bilirsiniz, artıq bayaq elə siz vurğuladınız bir kəmər, bir yol layihəsi. Əslində, məhz bu layihə demək olar ki, Amerika Birləşmiş Ştatlarının bu, belə deyək də, demarkasiya siyasətinə başlamağa, təkan verməyinə səbəb olmuşdur. Çünki bilirsiniz ki, 2013-cü ildə Çin ərazisində Çin Xalq Respublikasının sədri tərəfindən bir kəmər, bir yol strategiyası elan edilmişdi. Bu strategiya əsasən Avrasiya ölkələri arasında infrastrukturun yaradılması, qarşılıqlı iqtisadi əlaqələrin yaradılması və inkişafına doğru bir siyasətdən ibarət idi və müəyyən bir dövr keçdikdə artıq bu layihəyə istər dəniz ipək yolu, istər belə deyək, quru yolla ipək yolu bu artıq icra olunma mexanizmi əldə olunub və artıq icra olunur bu layihə və artıq 60-dan çox ölkə
bu belə deyək, bu layihəyə üzv olur, iştirakçı olur. Eyni zamanda da 18 min kilometr infrastrukturu olan bu dəhlizin artıq yenə də təkrar edim, icra mexanizmi hərəkətə gəlir. Düşünürəm ki, bax bu göstəricilər yenə də bu münasibətlərin hardasa gündəmdə qalması və Amerika Birləşmiş Ştatları tərəfindən də yenidən ancaq sülh yolu ilə belə deyək, öz iqtisadi maraqlarını həyata keçirməkdən ibarət olur. Bir kəmər, bir yol layihəsinə söhbət düşmüşkən, icra mexanizminin araya ərsəyə gətirilməsində Azərbaycanın da müstəsna payı var. Belə deyək də, ən çox işi həm də biz görmüşük burada. Faktik olaraq deyə bilərikmi ki, hazırda bir kəmər, bir yol layihəsi işləydi və bunun üçün hansısa sübutlar var mı, faktlar var mı? İlk növbədə elə o sübut haqqında məlumat verək ki, artıq statistik məlumata görə, belə deyək, Çexiya-Çin arasında belə deyək, müəyyən bir yük daşıması baş vermişdi və bununla da o statistik məlumatı rəhbər tutaraq elan etmək olar ki, artıq bu dəhliz, bu bir kəmər, bir yol layihəsi, icra mexanizmi hərəkətə gəlmişdi. O ki, qaldı Azərbaycanın bu kəmərdə, belə deyək, bu layihədə iştirakı. Əlbəttə ki, ilk növbədə onu qeyd eləyək ki, Azərbaycan 2015-ci ildə cənab prezidentin dekabr ayında Çinə səfəri zamanı Azərbaycan hökuməti ilə Çin hökuməti arasında məhz bu layihəyə qoşulma ilə bağlı anlaşma memorandumu baş vermişdi. Bundan sonradakı bilirsiniz ki, Azərbaycan çox uğurla Bakı-Tbilisi-Qars dəmir yolu layihəsini həyata keçirmişdi və sonra da növbəti olaraq 25-27 aprel aylarında 2019-cu ildə cənab prezidentin artıq bir kəmər, bir yol layihəsi ilə ikinci beynəlxalq forumda iştirakı və orada çıxışı və bütün dünya ölkələrinə bəyanatı və konkret olaraq, rəqəmsal olaraq məlumatların verilməsi. Burada xüsusi qeyd etmək lazımdır ki, cənab prezident həm Bakı-Tbilisi-Qars dəmir yolunun artıq işlək vəziyyətdə olması ilə bağlı. Bununla yanaşı, Bakı Beynəlxalq Ticarət Limanının artıq istifadəyə verilməsi və rəqəmsal olaraq yük aşırma qabiliyyəti haqqında məlumat verməsi. Burada xüsusi qeyd etmək lazımdır ki, cənab prezident ilk növbədə 15 milyon yükün və 100 minə yaxın konteynerin, daha sonraki perspektivdə isə 25 milyon yükün və 1 milyona yaxın konteynerin aşırma qabiliyyəti haqqında, gücü haqqında məlumat vermişdi. Paralel olaraq Xəzər dənizində 260 mülki gəmi ilə artıq Xəzər donanmasında ən iri ticarət donanmasının mövcudluğu haqqında məlumat vermişdi. Və bu göstəricilər dünya, belə deyək, iqtisadi gegemonlarına çatdırılmışdı və nəhayət ki, bilirsiniz ki, hər iki layihə uğurla başa çatmışdı və demək olar ki, ümumiyyətlə, Rəhman bəy, vəziyyət belədir. İstənilən layihənin hissələrdən ibarətdir. Hər hansısa bir hissə burada istər siyasi motiv hissəsi ola bilər, istər texniki motiv hissəsi ola, istər maliyyə dayanıqlığı ilə bağlı maliyyə əsaslı hissədən ibarət ola. Azərbaycan demək olar ki, bu layihənin ən önəmli hissələrindən biri idi və çox uğurla da biz bu layihələri həyata keçirmişdik. Hətta misal da gətirmək olar, bizim şimal qonşumuz bilirsiniz ki, müəyyən bir cənub axını layihəsi var idi. Qaz kəməri ilə bağlı Qara dəniz üzərindən Rusiyadan Bolqarstana kəmər tikintisi nəzərdə tutulmuşdu və bu layihəyə baxmayaraq ki, 5 milyardacan ilkin investisiyalar belə deyək yönəlmişdi. Baxmayaraq hansısa bir hissədə daha çox bu proqnozlara görə siyasi hissəni nəzərdə tutur və bu layihə baş tutmamışdı. Və beləliklə 5 milyarda yaxın da vəsait tamamilə belə deyək yararsız bir kapital qoyuluşuna çevrilmişdi. Yəni bu nöqtəyi nəzərdən Azərbaycan modeli onu göstərdi ki, biz bu Çin tərəfindən ideya yaradılmasına baxmayaraq, amma əsas hissəsi olaraq biz bu layihəni hərəkətə gətirdik. Hal-hazırda
dünya iqtisadiyyatına belə deyək, tövbəsini verir. Çinlə bağlı birazdan digər məsələləri də danışacağıq. Madam ki, bir kəmər, bir yol layihəsini müzakirə edirik. Hər bir layihədə force major hallar yaşana bilər. Bəli. Məsələn, Əfqanistanda baş verən hadisə Taliban hakimiyyəti ələ keçirdi. Müəyyən suallar var idi ki, görəsən Əfqanistan bu layihə ilə davam eləyəcək, yoxsa yox. Talibanın açıqlaması oldu, elə təxminən 2 saat bundan qabaq. Deməli, RIA Novosti'nin verdiyi məlumata görə Taliban iştirakiyyə davam edilməsi barədə mövqeyinin arxasında olduğunu bəyan edib. Əfqanistan Çinin bir kəmər, bir yol təşəbbüsündə iştirakına davam edəcək. Burada məsələni necə qiymətləndirmək olar? Bu, bütün layihə iştirakçılarının ürəyincədirmi Talibanın verdiyi son açıqlama sizcə? Bilirsiniz, ümumiyyətlə bu Afqanistan dövləti ilə bağlı bu ölkə haqqında fikir söyləmək mürəkkəbdir. Çünki son ən azından 40 il ərzində burada hər hansısa mövsümü bir belə deyək, siyasi sabitlik olur, sonra yenidən belə deyək ki, vəziyyət dəyişilir. Bu isə o iqtisadi cəhətdən investisiya yatırımları üçün riskli zonaya çevrilməsinə səbəb olur. Bu günləri nəzərə almaq lazımdır ki, Əfqanistan çox zəngin təbii sərvətlərə malik bir dövlətdir. Burada kifayət qədər dağ, mədən, filiz, litium kimi yataqlar var və bir çox ölkələr, ilk növbədə də Çin kifayət qədər maraqlıdır ki, bu ölkədə bütün bu varlıqların iqtisadi dövrəyə cəlb edilməsi ilə bağlı hərəkətə gəlsin. Hətta ki, mən sizə deyim, məlumatlar da var, statistik məlumatlar da var. Çin şirkətləri kifayət qədər ora, belə deyək, o ərazilərə sərmayə də qoyublar. Amma nəticə etibarilə hələ ki, hər hansısa bir uğurlu investisiya layihəsi haqqında söz danışmaq, yəni konkret fakta əsaslanmaq mümkün deyildir. Birinci nəzərə almaq lazımdır, bu ölkənin ərazisində tamamilə infrastruktur yox səviyyəsindədir. Heç dağıdılıb yox səviyyəsindədir. Yəni, bugünlərim o belə deyək, təbii sərvətləri iqtisadi dövrəyə cəlb etmək mürəkkəb bir məsələdir. Yəni, düşünürəm, ilk növbədə siyasi sabitlik gərək bərqərar olsun, dayanıqlı olsun, hər hansısa bir güvənli bir garantiya verilsin. Ancaq bundan sonra artıq investorlar bu ölkəni. Yəni, sənəd üzərində Əfqanistanı düşünürəm ki, Talibanla danışıqlara gedib onları bu layihəyə cəlb etmək olar. Ancaq bu daha çox sənəd üzərində qalacaq. Çünki, bilirsiniz, yenə də deyirəm, iqtisadi dövrəyə hər hansısa bir varlığı cəlb etməkdən ötürü ilk növbədə infrastruktur olmalıdır. Yəni, bunlar da hamısı investisiya, kapital qoyuluşundan irəli gəlir. Bugünlərin bu qəbildən olan riskli kapital qoyuluşu, nəzərə alsaq ki, dünya pandemiya dövrünü hələ görməyib, yəni pandemiya dövrünü davam edir. Yəni biz dünya iqtisadiyyatı artıq riskləri daha detallı şəkildə dəyərləndirir. Yəni düşünürəm ki, hələ çox müəyyən bir dövr lazım olacaq ki, Əfqanistanı da bu siyahıda görək. Çin üçün Əfqanistan maraqlıdır, bunu qeyd elədiniz. Onda belə çıxır ki, növbəti mərhələdə yenidən biz Amerika Birləşmiş Ştatlarının fərqli ssenarisini biz Əfqanistanda görə bilərikmi? Bilirsiniz, bu daha çox siyasi məqamdır. Amma ki, ümumiyyətlə... Yəni, iqtisadi təsirlər barədə danışaq. Ümumiyyətlə, Amerika Birləşmiş Ştatlarının məhz Əfqanistandan belə təcili şəkildə çıxması özü bir sual işarəsidir. Çünki tarixən biz Amerika Birləşmiş, ən azından son 40 ildə biz Amerika Birləşmiş Ştatlarının bu siyasətini görməmişdik. Rusiya tərəfdən, misal üçün, biz bunu görmüşdük İraqda, Liviyada, Yugoslaviyada, Kuba kimi bu ölkələri misal gətirmək olar. Ancaq Amerika Birləşmiş Ştatları tərəfindən bu siyasət mövcud deyildi. Ancaq ki, görünür, burada da hər hansısa iqtisadi və siyasi, belə deyək, siyasət irəli sürülür və bunu konkret yenə də zaman və məkan çərçivəsində izləmək lazım olacaq ki, dəyərləndirək bu nə iş idi. Fuad bəy, deməli, Çinin rəhbəri Xi Jinping bir məqamı da vurguladı ki, yeni fond birjası yaratmaq istəyirlər. Biz elə hazırda Çinə nəzər salanda görürük ki, orada müxtəlif fond birjaları var. Məsələn, Şanxay Fond Birjasının adını çəkə bilərik. Bundan başqa bir neçəsi də fəaliyyət göstərir. Bu qədər birjalar ola-ola yeni fond birjasının yaradılmasına nə ehtiyac var və bu Çinə əlavə olaraq hansı dividendləri qazandıracaq?
Teşekkür ederim suala göre. Bəli, bu bir neçə gün bundan qabaq beynəlxalq xidmət ticareti sərgisində Çin Xalq Respublikasının sədri Pekin birjasının açılması ilə bağlı belə bir fikir söyləmişdi. Ancaq informasiya şəbəkələrində bu məlumat elə yayılmışdı, parametrləri ola bilsin ki, düzgün verilməmişdi. Sanki Çin ərazisində ümumiyyətlə birjanın mövcudluğu yoxdur. Məndə belə bir təəssürat var. Bəli, bəli. Elə ilk növbədə bütün oxucularda belə fikir yaradı. Ancaq ki, siz çox düzgün vurğuladınız. Şanxay birjası və Hong Kong birjası fəaliyyət göstərir. 2013-cü ildən ümumiyyətlə kotirovka və aksiyalar üzrə milli birja fəaliyyət göstərir Çində. Bu birjanın yaranması niyyəti ən çox istiqamətlənib orta və kiçik Çin şirkətlərinin innovasiya müəssisələrinin dünya bazarlarına girişini təkmilləşdirmək, təmin etmək məqsədi daşıyır. Yəni bunun üstünlüyü, biraz sadə formada danışaq, Çinin kiçik və orta sahibkarları üçün nədir və hansı formada qazanc əldə edir? Birisi dolay yolla belə izah eləyir. Mən istəyirdim bunun açıqlamasını belə verək ki, günlərim bu həm də siyasətdən irəli gəlir. Burada siyasət ondan ibarətdir ki, artıq Çin kapitalının məhz Çin birjalarında dövriyyəsindən, aksiyalarından, qiymətli kağızlarından, eyni zamanda da transmilli qərb şirkətlərinin Çin strukturlu müəssisələrinin məhz bu birjalarda idarə olunması, dövriyyəsi təmin məqsədi daşıyır. Bu qədər. Yəni Çində fəaliyyət göstərən xarici kapitallı şirkətlərə bunun hansı formada faydası olar, yoxsa yox? Daha çox Çin bazarına faydası olacaq, Çin strukturuna faydası olacaqdır. Bu Çinin maraqları çərçivəsində bir belə deyək, siyasətdir. Son məlumata görə Çin iqtisadiyyatında hardasa 14%-ə qədər artım var. Evet. Və bu hansı, yəni ötən dövrlə müqayisə etsək, analoji dövrdən söhbət gedir. 12,7%-lik bir artımdan söhbət gedir. Bu artım nəyin hesabınadır və bunu çox rahat şəkildə mi əldə etdi Çinlilər? Yox. Bu nəticəni. Birinci siz nəzərə almaq lazımdır ki, kifayət qədər Çin iqtisadiyyatına pandemiya təsir göstərmişdir. Birincisi, nəzərə almaq lazımdır ki, baxmayaraq ki, iqtisadi möcüzə kimi qəbul olunur dünya iqtisadiyyatında, dünyada məhz Çin modeli, ancaq bir o qədər də bax, bu qəbildən olan pandemiyalara, hər hansısa bir təbii və digər kataklizmalara çox həssas bir iqtisadiyyat. Yəni ki, günlərim istənilən force major halı Çin iqtisadiyyatına kifayət qədər təsir etmiş olur. Biz də bunu tarixçəsini yaxın keçmişdə gördük. Günlərim əlbəttə ki, və eyni zamanda da, baxın, qismən də olsa post-pandemiya dövrünə keçid, burada indi biz post-pandemiya dövrü qeyd edəndə vaksinləşmə və peyvəndləşməni də belə deyək, artıq vüsət alıb dünyanı bürüdüyü üçün artıq bu, belə deyək, post-pandemiya dövrü elan edilir. Ancaq hələn bu fakt deyil. Məhz buna reaksiya olaraq Çin iqtisadiyyatında dirçəliş, yəni o boşluqların aradan qaldırılması. Bilirsiniz ki, dünya iqtisadiyyatında strukturlu şəkildə məhz tələb belə deyək, anlayışı pozulmuşdur. Bugünlərim də məhz balaca bir dəhlizlər açılan kimi dərhal tələbatın formalaşmış şəkildə o dəhlizlərə daxil olması məhz dünya iqtisadiyyatının bu dəqiqə deyəndə deyək belə də ən təminatçısı olan Çin iqtisadiyyatına şübhəsiz ki, öz müsbət tövbələrini vermiş olur. Və bugünlərim biz bu rəqəmləri məhz bu prosesin getməyindən qaynaqlanaraq irəli gəlməsini dəlalət edir. Yeri gəlmişkən, hərdən adam elə gəlir ki, Çin artıq post-pandemiya dövrünü yaşayır. Çünki yolxanların sayına baxanda, xəstələnənlərin sayına baxanda bunu deməyə bir səbəbimiz, əsasımız var. Çin modelindən danışdınız. Gəlin, Çinin tətbiq etdiyi iqtisadi modelin özəlliyini biraz müzakirə edək. Nədir onu dayanıqlı eləyən, inkişaf etdirən
Rəhman bəy, çox mürəkkəb bir sualdır bu. Bu sualı əslində bir elmi işin belə deyək, tədqiqatıdır. Ancaq qısa çalışacağım onu tamaşaçılara da izahlı olsun. Ümumiyyətlə, bizim bir hörmətli akademikimiz Ziyad müəllim Səmədzadə, akademik iqtisadçı, gözəl bir əsəri var. Çin dünya, global dünya iqtisadiyyatında, iki dildə də, rus dilində, Azərbaycan dilində. Demək, bax, bu əsərdə müəyyən detallı şəkildə bir məqama toxunulub və hesab edirəm ki, açıqlaması da bu sualın məhz bu düsturdan ibarətdir. Demək, bir dövlət iki strukturun inteqrasiyasından gəlir, konsepsiyasından gəlir söhbət. Siz bilirsiniz ki, Çin sosializm və kommunizm ideyaları ilə idarə olunan bir ölkədir və bu günlərim orada iki strukturun inteqrasiyasından gedir söhbət. Konsepsiyasından gedir. Yəni, bazar iqtisadiyyatı tamamilə sosializm və kommunizm ideyalarına zid, iqtisadi modelinə zid olan iki konsepsiyanın çox uğurlu bir inteqrasiyasından gedir. Bir çox insanlar sual verir ki, hətta təhlil edir ki, Sovetlər Birliyi də bu modeli kifayət qədər uğurla həyata keçirə bilərdi. Burada da suala belə cavab vermək olar ki, bəli, 85-ci ilə qədər, nə qədər ki, Sovetlər Birliyinin hər hansısa bir ideologiyasının güclü bir zamanında o dövrə keçid mümkün ola bilərdi. Amma 85-ci ildən sonra Mərkəzi Komitəyə məhz Mikhail Qorbaçovun gəlməsi nəticəsində artıq SSR-i o imkanları əldən verdi və o keçidi həyata keçirə bilmədi. Bu günlərimdə Çinin də məhz bu siyasətə belə uğurla keçidinin də əsaslarından biri ondan ibarət idi ki, nəzərə almaq lazımdır ki, 80-ci illərdə artıq bu tədqiqat, bilirsiniz, sübut olunmuş tədqiqatlar nəticəsində bu fikri söylürük. 70-ci illərin axırlarında və 80-ci illərdə artıq Amerika Birləşmiş Ştatlarının institusional və maliyyə dövriyyəsinin institusional təsirləri o iqtisadiyyata bunun yaranmasına imkan vermiş olmuş. Nəticə itibarilə biz bu möcüzəni görürük, Çin iqtisadi möcüzəsini və kifayət qədər də uğurla həyata keçirilir. Və mən hətta onu da qeyd etmək istəyərdim ki, bu MDB dövlətləri arasında məhz Azərbaycan da əsasən də bu 4 mega layihəni ki, biz həyata keçirmiş olduq, biz haradasa bu modeldən çox uğurlu istifadə etmiş olduq, elementlərindən istifadə etmiş olduq. Fuad bəy, 2 dəqiqə təxminən vaxtımız qalıb. Buyurun. Mən istəyərdim bu suala da aydınlıq gətirək. Əslində, ağlımda idi, bayaq ünvanlayacaqdım, bir anlıq unutdum. Zəngəzur dəhlizi gündəmdədir, Zəngəzur dəhlizi açılacaq. Bir kəmər, bir yol layihəsinə bizim Zəngəzur dəhlizimiz necəsə tövbə verəcəkmi? Bir mənalı şəkildə. Hansı əsaslarla bunu deyirik? Bilirsiniz, birincisi nəzərə almaq lazım ki, kifayət qədər təcrübəmiz var. Artıq idarə etmədə də, maliyyə dayanaqlığımızda da. Yəni, qısaca olaraq o dəhlizin büyünlərinin iqtisadi dövrəyə cəlb olunması ilə artıq bir kəmər, bir yola biz artıq şimal və cənub dəhlizlərində inteqrasiya etmiş olduq. Digər layihələrimizi biz qeyd etmişik. Demək olar ki, Azərbaycan məhz bu qovşaqların mərkəzi hesab olunur, geostrateji mövqeyinə görə. Yəni, qısa zaman kəsiyində hətta mövcud dəhlizlərdən daha effektiv olması da istisna olunur. Fuad bəy, çox sağ olun. Studiyamıza gəldiyinizə görə minnətdarıq. Həm də maraqlı söhbətə görə. Belə, gündəmin daha bir buraxılışını yekunlaşdırırıq. Biz Çin iqtisadiyyatından və daha çox bir kəmər, bir yol layihəsindən söhbət açdıq. Hətta proqramın sonunda Zəngəzur dəhlizinin sözü gedən layihəyə hansı tövbəni verməsindən də danışmağa çalışdıq. Qonağımız iqtisadçı Fuad İbrahimov idi. Özünüzdən müğayət olun. Yenidən görüşərik. Hələlik.